Salam, bugünün sadə cümlənin məqsəd və intonasiyaya görə növləri haqqında danışacağıq. Əslində çox çətin mövzu deyil, ümumi olaraq sadə mövzudur, amma içində bəzi məsələlər var ki, onları çox vaxt səhv cavablandırır tələbələr, xüsusən o məsələlərə köklənəcəyik. Sadə cümlənin məqsəd və intonasiyaya görə növlərindən birincisi nəqli cümlədir. Elə ən rahatı da budur, haqqında ən az danışacağımız da budur. Nəqli cümlə daha çox müəyyən bir məlumat vermək üçün işlənilir. Sonunda da əsasən nöqtə qoyulur. Üç nöqtə də qoyula bilər, amma əsasən nöqtə qoyulur. Və buradan biz çıxış edib deyə bilmərik ki, əgər cümlənin sonunda nöqtə görürüksə, deməli bu nəqli cümlədir. Çünki əmr cümləsinin də sonunda nöqtə qoyula bilər. Nəqli cümləyə nümunə olaraq, nəyi deyə bilərik? Məsələn, mən bugün dərsə hazır deyiləm. Bu bir nəqli cümlə nümunəsidir. İkinci cümləmiz isə əmr cümləsidir. Burada əmr sözü dilçilik anlamında, yəni qrammatik baxımdan yanaşırsınız buna. Siz bu həyatdakı əmr versiyasından bunu qarışdıra bilməzsiniz. Bəzən müəllimlər və yaxud da valideynlər, şagirdlər deyirlər ki, kitabda yazılır ki, əmr cümləsi xahiş bildirir, arzu bildirir, əmr bildirir və hətta soruşurlar ki, xahiş bildirirsə biz buna necə əmr deyə bilərik? Çünki onlar əmr sözünə, həyatdakı mənasında, yəni məişətdəki mənasına yanaşırlar. Elə bilirlər ki, əmr cümləsi isə mütləq o, necə deyim, şahın əmr etdiyi formada olmalıdır, yüksək tonda deyilməlidir. Hətta o gün bir nəfər mənə yazmışdı ki, əgər sonunda nida cümləsi yoxdursa, biz ona necə əmr cümləsi deyə bilərik? Sonunda nida cümləsi varsa, biz ona heç zaman əmr cümləsi deyə bilmərik. Nida olanlar nida cümləsidir. Əmr cümləsi, dediyim kimi, əmr də bildirə bilər, xahiş də bildirə bilər, arzu istək də bildirə bilər və hətta yalvarış da bildirə bilər. Məsələn, kimsə deyir ki, yalvarıram mənə kömək edin. Əmr cümləsidir. Mənə kömək edin. Bu hissə əmr cümləsidir. Amma adam yalvarır. Yenə də biz buna əmr cümləsi deyirik. Çünki xəbər əmr şəklindədir. Deməli, əmr cümləsi üçün önəmli olan nədir? Xəbər feilin əmr şəklində olan feillə ifadə edilməlidir. Əmr şəkli dedikdə təkcə ikinci şəxsi nəzərdə tutmuyum. Gəl, gəlin. Bunlarla yanaşı. Bir, mən gəlin. 2. Sən gəl, 3. O gəlsin. Bir də bunların cəmi, gələk, gəlin, gəlsinlər. Bunlar da əmir şəklindədir. Burada da bəzən belə bir sual yaranır ki, mən gəlin, bu necə əmir oldu ki, adam öz-özünə deyir də, əmirdir. O gəlsin, bu da əmirdir. Əmir cümləsini soruşarkən çox vaxt ikinci şəxsi vermirlər cavab kimi. Çünki ikinci şəxs onsuz da sandığı hamının ilk gözü gördüyü, o ikinci şəxs olur, gözünün axtardığı. Birinci şəxs olanda, üçüncü şəxs olanda biraz daha çətin tapır. Tələbələr, şagirdlər, xüsusən də inversiya varsa, lap çaşdırıcı olur. Ona daha diqqətlə baxmaq lazımdır. Bundan başqa, feil əmr şəklində inkarda olarsa, o zaman yenə də əmr şəklində olacaq. Yəni, tutaq ki, getməsin sözü birdən sizi çaşdırsa, inkar atın. İnkar feilin şəklini dəyişən bir şey deyil. Getməsin, geçsin hansı şəkildədirsə, getməsin də həmin şəkildə olacaq. Əgər cümlənin xəbəri feilin əmr şəklindədirsə, deməli həmin cümlə əmr cümləsidir mi? Xeyr. Nəqlidən başqa hər şey ola bilər. Sual necə ola bilər? Əgər xəbər feilin əmr şəklindədirsə və ikinci şəxsə deyilsə, sual ola bilər. Yəni, birdə də, üçdə də. Mən gedim, əmr cümləsidir. Mən gedim, sual cümləsidir. Onlar geçsinlər, əmr cümləsidir. Onlar geçsinlər, sual cümləsidir. Amma ikinci şəxsə biz bunu eləyə bilmirik. Məsələn, sən gəl, əmr cümləsidir. Sən gəl, belə şey yoxdur. İkinci şəxs istisna olmaqla o bir şəxslər əmr şəklində olarkən olur, sual cümləsinin xəbəri ola bilir. Və burada digər bir diqqət tələb edən sual tipi ola bilər. Məsələn, deyir ki, gedirsən,
Bu sual cümləsidir. Sual belə ola bilər ki, bu cümlənin intonasiyasını dəyişib sonuna nöqtə işarəsini qoysaq, alınır nə? Nəqli cümlə. Gedirsən. İndi bir də belə cümlə verərlər. Getsinlər. Bunun da intonasiyasını dəyişib sonuna nöqtə qoyanda adam fikirləşir ki, getsinlər. Yəqin ki, nəqli olar. Amma bu məsələyə bildiyimiz şeydir ha əslində. Amma diqqət eləmək lazımdır ki, bu olduğu əmir şəklində. Deməli, olacaq nəqli cümlə. Olacaq əmir cümləsi, nəqli cümlə yox. Bunun sonuna nöqtə qoysaq, olacaq əmir cümləsi. Başqa nə cür çaşdırıcı bir sual ola bilər bizim üçün? Məsələn, deyə bilərik ki, hansı cümlə bizə verilmiş formada həm əmir şəklində düşünülə bilər, həm də nəqli cümlə şəklində düşünülə bilər. Məsələn, belə bir şey keçmişdir ilk feillərdə. Gedək tipli sözlər var. Gedək. Gedək cümləsi bizə verilibsə, qalanlı vaxt işləyək, ora gedək və s. Kəş təkil tipli arzu qatları yazılıram. Hal-hazırda bu cümləni məqsəd və intonasiyaya görə iki növdə düşünmək olar. Əgər desək ki, yəni biz gəlin ora gedək, əmir məzmunu ilə desək, olur əmir cümləsi. Amma desək ki, kaş biz də ora gedək, o anlamda desəm, ora gedək, olur nəqli cümlə. Nəqli cümlə olacaq. Yəni, bunu iki cür düşünmək olur. Əmir cümləsi haqqında bu qədər bəhs edək. Keçək üçüncü tipimizə sual cümləsi. Bu mövzuda ən çox düşənlər də elə sual cümlələrdir. Sual cümlələri ilə bağlı olur suallar. Deməli, sual cümləsi məlum məsələdir ki, nəyisə soruşmaq üçün qurulan cümlələrdir. Burada birinci onu deyim ki, bədii sual anlayışının bu mövzuya aidatı yoxdur. Yəni, bədii sualda bilirik ki, cavab tələb eləmir, cavab almaq üçün verilmir bədii sual. Amma sual cümləsidir. Məsələn, bu taxtidə sığar mı yerə göyə? Sığar mı yerə göyə? Cavab almaq üçün verilmi? Xeyr, bədii sualdır bu. Yəni, sığmaz. Belə şey ola bilməz. Bunu biraz da ifadəli formada deyir. Amma sual cümləsidirmi? Məqsədə intonasiya görə növlərindən danışırsa, bəli. Sonunda da sual işarəsini görürüksə, başqa bir işarə yoxdursa, deməli, sual cümləsidir. Cavab almaq üçün verilir, cavab almaq üçün verilir, bunu bu məsələyə qatmırsınız. Yəni, bədii suallarda olacaq sual cümləsi. Sonra, növbəti məsələ odur ki, sual cümlələri üç vasitə ilə yaradır. Birincisini deyilir ki, intonasiyayla. Daha da konkret bunu bilə demək lazımdır, sadəcə intonasiyayla. Çünki o bir növlərində onsuz da hamısında sual intonasiyası olur. Birincisində sadəcə intonasiya. Ümumiyyətlə ki, rahat bir nümunə seçək. Gəlmişsən. İkincisi, sual ədatlarının kəməyini. Məsələn, gəlmişsən mi? Dediyim kimi, burada sual intonasiyası da var. Üçüncüsü isə sual əvəzliklərinin kəməyini. Məsələn, hara gəlmişsən? Hara gedir sən. Burada belə bir sual da düşə bilər. Hansı sual cümləsinin yaranmasında həm sualı əvəzliyi iştirak edeyim, həm də sualı ədatı. Belə şimdi bu nümunələrimizdə var. Məsələn, bəs mən hara gedim? Bəs mən hara gedim? Yəni, həm sual ədatı var, bəs, həm də sual əvəzliyi var. Bunların ikisinin köməyi ilə yaranmışdır. İntonasiyadakı yenə bilirəm öz yerində. Amma bizim üçün əsas olan məsələ bu deyil. Çünki bunlar nisbətən rahat hissələrdir, bazı hissələrdir bunun. Bizim üçün önəmli olan odur ki, bir cümlənin tərkibində sual əvəzliyi görmüksə,
O cümleye 100% sual cümlesi diyebiliriz. Hayır. Sual əvəzliyi ola ola, cümlənin içinde sual əvəzliyi ola ola, cümlənin özünün sual cümləsi olmadığı bir nümunə tapaq. Bu sualı verərkən adətən ilk belə nümunələr ağla gəlir. Nə gözəl havadır, nə gözəl havadır. Aha, sual cümləsi deyil, düzdür. Amma mənim şərtim nə idi? Sual əvəzliyi olsun içində. Sual əvəzliyi görürükmü? Xeyr. Bu nə deməz? Ədaddır. Çünki mən bunu rahatlığına buradan sizə biləyəm. Nə gözəl havadır, gözəl havadır deməkdir. Nəni deyəndə biraz da qüvvətləndirirsən. Burada nə yox, necə olsaydı, yenə də eyni şeydi. Bizim üçün belə tipli nümunələr bir nida cümlələri nümunə ola bilər. Onu hələlik qoyuram kənara, axırda tapınacağım ona. Bir bağlayıcı sözlər nümunə ola bilər. Çünki biz bilirik ki, bağlayıcı sözlər çox vaxt, həmişə yox, çox vaxt sual əvəzliklərindən ifadə olunur. Məsələn, kim sözü var, sual əvəzliyidir. O bağlayıcı sözü varkən, kim istəyir, o gəlsin. Bağlayıcı sözü varkən, sual məzmunu yaratmır. Kim istəyir, o gəlsin. Sual yoxdur burada, amma bu yerdə də sual əvəzliyidir. Sintaktik funksiyası həm qıdadır, həm də bağlayıcı sözdür. Həm də sual əvəzliyidir, morfoloji olaraq. Deyə bilməzsiniz ki, burada sual yaratmadır, deməli sual əvəzliyi deyil. Sual əvəzliyi deyilsə, bəs nədir, etiksiz olaraq? Amma sual yaratmadır. İkinci məqam isə odur ki, sual əvəzliyi feili sifət tərkibinin aslı tərəfində gələrsə, sual yaratmır. Məsələn, kimin gəldiyini özünün bilirsən. Görürsünüz, sual əvəzliyi var, amma feili sifət tərkibinin aslı tərəfindədir. Və bu zaman sual yaratmır. Deməli, bizə belə bir sual düşsə ki, ola bilərmi bir cümlədə sual əvəzliyi olsun, amma cümlə özü sual cümləsi olmasın? Ola bilər. Düzdür. Bunun bir qədər çətin versiyası da düşə bilər bizə. Ola bilərmi sual cümləsində sual əvəzliyi olsun, amma o cümlə sual əvəzliyinin köməklə yaranmasın? Bu da ola bilər. Və yaxud da biraz da başqa formada verə bilər. Məsələn, bunu yazaq bura. Şərti bura yazaq. Sualım gəlir. Hansı sual cümləsi? Sual cümləsi. Sual əvəzliyinin köməyi ilə yaranmamışdır. Yaranmamışdır. Bir də yazıram ki, necə istəsə, belə danışsın, bu cümlə sual cümləsidir. Xüsusən də bu hissə, yəni biz buradan danışırıq da, elə danışsın. Baş cümlə elə danışsın, sualı yaradan budur burada və cümləyə bir sual cümləsi deyə bilirik. Amma bu cümlə sual əvəzliyinin köməyinə yaranmamışdır. Deyə bilərsiniz ki, ümumi cümlədə necə sözü var? Necə sözü var? Deməli, bu sual cümləsidir. Xeyr. Çünki buradakı necə bağlayıcı sözdür. Sual əvəzliyi bağlayıcı söz kimi işlənərkən heç vaxt sual funksiyasını daşımır. Sual funksiyasını itirir. Bağlayıcı sözsə deməli sual əvəzliyi. Sual əvəzliyidir, amma sual yaratmaq qabiliyyətinə malik deyil. Deyə bilərsiniz ki, axı bu sual cümləsidir. Bəli, sual cümləsidir. Bəs necə yaranır? İntonasiya vasitəsilə. Bəs bunu biz necə müəyyənləşdirə bilərik? Bir şeyi yadda saxlamaq lazımdır ki, sual
əvəzliyinin köməyiyle yaranmış sual cümləsinin intonasiyasını dəyişib nöqtə qoymaqla növünü dəyişə bilməzsiniz. Məsələn, mən burada danışımın intonasiyasını dəyişib sonra nöqtə qoysam, belə olacaq. Necə istəsə elə danışsın. Sual deyil də bu. Amma sual əvəzliyinə yaranmış bir cümlə deyirəm sizə. Kim gəldi? Kim gəldi? Bunun intonasiyasını dəyişib, indi burada kimi siz adam adı kimi düşünməyin də, belə adam adı yoxdur bizdə. Kim gəldi? Deyə bilmir. Bunu sual əvəzliyi kimi düşünüb, bunu nəqli cümlə kimi düşünə bilməzsiniz. Və bayaqki məsələyə baxaq. Nə apardığını bilirsən, cümlə sual cümləsi deyil, tərkibində sual əvəzliyi də var, amma sual əvəzliyinin vasitəsilə yaranmamışdır. Bəs nə ilə yarandı? İntonasiya ilə yarandı. Çünki mən bunun intonasiyasını dəyişib, nöqtə qoyub rahatlıqla nəqli cümləyə çevirə bilirəm. Və bunu tapmağın daha asan yolu var əslində. Bunu qeyd kimi eləyə bilərsiniz. Qeyd kimi yaza bilərsiniz. Qaydı kimi yaza. Sual əvəzliyinin köməyi ilə yaranan sual cümləsinə təsdiq, inkar əlaqəli ilə cavab vermək olur. Cavab vermək olmur. Yəni, bayaq dediyimiz nümunə var idi, ha? Nə apardığını bilirsən, mən buna təsdiq inkar edilmə cavab verə bilərəm. Məsələn, hə deyə bilərəm, bəli. Xeyr deyə bilərəm, bəli. Deməli, bu, sual əvəzliyinin köməyi ilə yaranmıyor. Sual əvəzliyinin köməyi ilə yaranmış sual cümləsinə cavab verərkən, sual əvəzliyinin cavabını vermək lazımdır. Məsələn, bizə deyəndə ki, nə apardığını bilirsən, heç kim demir. Kitab. Kitab demir, deyirsən ki, bilirəm, bilmirəm, bəli, xeyr. Amma mən desəm ki, haraya gedirsən? Haraya gedirsən? Biz buna deyə bilərik, bəli, deyə bilmərik. Deyə bilərik, xeyr, deyə bilmərik. Çünki bu cümlə sual əvəzliyinin köməyinə yaranır. Sual əvəzliyinin köməyinə yaransa, sual əvəzliyinin cavabını vermək lazımdır. Hara sualın cavabını vermək lazımdır. Bu məsələdə diqqətli olmaq lazımdır. Yəni, bu qaydanı tətbiq edərək, bugünkü mövzunun demək olar ki, ən çətin hissəsi budur. Ən çətin sual bu haqqı ola bilər. Bundan çətin sual düşə bilməzsin. Və nida cümlələrinə baxaq. Nida cümlələri yüksək hiss həyəcanla, intonasiyayla deyilən cümlələrdir. Və nida işarəsi yəni işarədir ki, biz onun qoyulub-qoyulmamasını yazıda səhv kimi götürə bilmərik. Məsələn, kimsə deyir ki, ah, çəkdim. Mən burada nida işarəsi qoya bilərəm və yaxud da qoymalıyam. O sizin işinizdir. Sən bunu bir adi intonasiyadan deyirsənsə, ah, çəkdim. Nöqtə qoymalısan, yüksək intonasiyadan deyirsənsə, nida qoymalısan. Və sən burada nöqtə qoymuşsansa, heç kim sənə deyə bilməz ki, sən burada nida qoymalıyım. O, deyə bilərsən ki, mən bunu adi intonasiyadan dedim. Cəmi bir neçə nüans ola bilər kontekstin içində. Məsələn, kimsə
böyük bir yığıncağdır, hayküy var, birdən kimsə çıxır, başlayır qışqırmağa, yaşasın Azərbaycan. Orada bilirik ki, nida işarəsi olmalıdır, kontekstin içindən heç kim onun iclasının və yaxud da mitingin kütləyə içərisindən çıxıb demir. Yaşasın Azərbaycan, belə şey yoxdur. O onu qışqıraraq, intonasiyayla, hiss heyecanla deyir. Amma adi meydanlarda siz nida işarəsi qoysanız, kimsə sizə desə ki, burada nida olmamalıydı, deyə bilərsiniz ki, mən bunu intonasiyayla dedim. Qeyri-adi bir xəbər kimi çatdırdım. Və əgər bir cümlənin sonunda nida işarəsi yoxdursa, siz o cümləyə nida cümləsi deyə bilməzsiniz. Nida cümləsinin birinci əlaməti yazıda, bizə yazı formasında verildi də sualı. Nida işarəsinin olmasıdır. Nida yoxdursa, deməli nida cümləsi deyil. Və bəs nida özü olmalıdırmı? Nitq hissəsi olan nidadan söhbət gedir. Nitq hissəsi olan nidanın nida cümləsində heç bir aidiyyəti yoxdur. Yəni, heç nəyi dəyişmir. Nitq hissəsi nida işlənən cümlə, nida cümləsi ola da bilər, olmaya da bilər. Və yaxud da nitq hissəsi olmayan cümlə, nida cümləsi ola da bilər, olmaya da bilər. Yəni, siz deyə bilməzsiniz ki, mən burada eyni nidasını gördüm, ya bilim, vay nidasını gördüm, deməli, bu nida cümləsidir. Xeyr, sənə sonundakı nida işarəsi maraqlıdır. Bəzən belə sualı düşür, nida cümləsinə bağlı ən çox verilən sualdır ki, bəs sual nida görəndə götürməliyik. Belə cümlələri də nə götürməlisiniz? Nida cümləsi. Nida. Hətta bəzən tələbələr olur ki, bunu öyrənirlər, soruşurlar, sonra yenə yadlarından çıxır. Bunun məntiqi nədir? Bir şeyi bilmək lazımdır ki, nida cümləsi yeni bir cümlə növü deyil. Nida cümləsi, o bir cümlələr var ha, əmir, nəqli, sual. Bunların yüksək intonasiyayla deyilmiş formasıdır. Yəni, mən o nidanın işarəsini oradan götürsəm, o olacaq nəqli, əmir, sual, bunlardan biri. Yəni, gedirəm nəqli cümləsini yüksək intonasiyayla deyil, sonundakı duruş hərfini dəyişsək, nəqli cümlə olacaq nida cümləsi. Geçsin əmir cümləsini yüksək intonasiyayla deyil, sonundakı duruş hərfini dəyişsək, əmir cümləsi olacaq nida cümləsi. Həmçinin də sual cümlələr içində bu qayda keçərlidir. Hara gedirsən? Bu sual cümləsinin sonunda nida işarəsi qoyarkən biz sual işarəsini nida işarəsini əvəz edə bilmirik. Sual işarəsi özü də qalır. Yanında da bir dənə nida işarəsi artırır. Amma yenə də nida işarəsi var burada. Deməli, bir cümlənin sonunda nida işarəsi görülürsə, deməli bu cümlə nida cümləsidir. İstəyir sual işarəsini birlikdə işlənsin, istəyir tək. Hə, nida işarəsi başqa mövqədə işlənə bilərmi? Bəli, durğu işarələr bəhsində buna çox geniş toxunuruq. Məsələn, nümunə kimi birini deyim ki, bəzən cümlənin ortasında bir sözdən sonra mötərizə verilir. O, nida işarəsinin başqa funksiyasıdır. Cümlənin sonunda işlənib, həmin cümlənin yüksək hissəyəcən bildirməsinə aid deyil. O, başqa şeydir. Amma cümlənin sonunda gəlirsə, nida işarəsi varsa, yəni, nida işarəsi cümlənin sonunda gəlirsə, deməli cümlə nida cümləsi olacaq. Sonra, başqa nə cür suallar düşə bilər bizə? Tutaq ki, bir dənə beyin deyilməni verilir. Deyilir ki, burada yazılan sual cümləsi, burada yazılan əmr cümləsi. Sual cümləsi tərəfdə, əmr cümləsi tərəfdə yazılıb ki, bayaqdəliyinin tətbiqi. Xəbəri feylin əmir şəklində ola bilər. Belə suallarda bilirsiniz ki, sizin o faktoloji bildiyinizlə yanaşı sual tipinin xarakterini də bilməyiniz lazımdır. Yəni, Eyler-Benz diaqramının
hususiyeti odur ki, ortak hususiyet ortaya yazılmalıdır. Ortak hususiyet bir tarafa yazılabilmez. Burada en çaşdırıcı cəhət odur ki, xəbəri fiilin əmrəcək nə olur? Hə, əmr cümləsində el olur. Amma bu, sual cümləsində də aiddir. Bayaq dediyim kimi, ikinci şəxsdən başqa, qan bütün şəxslər, yəni birin təki cəmi, üçün cəmi təki, sual cümləsində xəbər ola bilər. Deməli, bu fikir yanlışdır. Biz bunu əmr cümləsi tərəfdə yaza bilmərik. Və yaxud da, burada yazır ki, tərkibində sual əvəzliyi ola bilər. Ola bilər. İnsan ilk baxışdan fikirləşir ki, hə, sual cümlələrinin bir növün keçmişlikdə sual əvəzliyinin vasitəsində yaranırlar. Deməli, ola bilər. Amma bu, yanlışdır. Əmr cümləsində tərkibində sual əvəzliyi ola bilər. Necə ola bilər? Məsələn, nümunə yazıram ki, nə istədiyini öyrən. Öyrən. Əmr cümləsidir. Bəli. Sual əvəzliyi var mı? Var. Deməli, biz bir xüsusiyyəti Venn diaqramının hansısa xanasına aid eləmək istəyiriksə, birinci növbədə ona baxmalıyıq ki, o birisi tərəfdəki xanaya aid deyil. Aid isə artıq bunu buraya yazara bilmərik. Bu da getdi. Ortaya nə yazabilir? Düzgün fikir olsun. Siz də fikirləşin, sonra mən də bir şey yazım, baxaq. Məsələn, sual cümləsinin əmr cümləsinin ortasına yazmaq olar ki, intonasiyasını dəyişib sonuna nida işarəsi qoysaq, nida cümləsi olar. Nida cümləsi olar. Mümkündür mü belə bir şey? Bəli. Məsələn, hara gedirsən? Bu olur sual cümləsi. Mən bunun intonasiyasını dəyişib sonuna bir dənə nida işarəsi artırıram. Hara gedirsən? Çox belə emosiyalı bir situasiyada ola bilər bu. Oldu nida cümləsi. Və yaxud da kiməsə deyə bilərsən ki, nəyisə gətir adi formada. Bu olur əmr cümləsi. Bir də onu çox yüksək gərginliklə, emosiyayla deyə bilərsən, onda olacaq nida cümləsi. Deməli, ortaya yazdığımız ki, olacaq doğru. Hə, bu cür sualların sayını artırmaq olar. İndi bu sırf dərs videosu deyə çox uzatmaq istəmirəm. Amma bizim hazırladığımız testləri işləyərkən minlərlə belə sual nümunəsi ilə tanış ola bilərsiniz. Yəni, sırf bu mövzuya aid demirəm, amma ümumilikdə həm məntiq tələb edən, həm diqqət tələb edən onları işləyib, özünüz də cavablandıra bilərsiniz. Qaranlıq qalan məqamları da bizə elə YouTube səhifəmizdə də yaza bilərsiniz, başqa yerdə də komment kimi yaza bilərsiniz. Hansı qaranlıq, çətin qalan məsələlər varsa, sırf suallar üzərində bu mövzunu davam etdirmək olar. Bu da o demək ki, videonu artıq bitirək. Növbəti videolarda görüşərik, sağ olun.